Zümrüt Hanım 40-cı, 50-ci illərdə mənim müasirim olur. Zümrüt Hanım adı mənə çox şey deyir və bu deyilən məqamların içərisində müqəddəs anlar çoxdur. Zümrüt Hanım ədalətli adam idi, insaflı adam idi, ikinci tərəfdən vətənpərvər adam idi. Onun arzusu Azərbaycan qadınlarını savadlı, mədəni, yüksək səviyyəli görmək idi. O, çox qısa bir ömür sürə bildi. Cəmi 49 il. Amma tale yolu nə qədər qısa olsa da, o ömrü dəyərli və qürurlu yaşamağı bacardı. Bu, onun mənəvi dünyasının zənginliyindən, həyat prinsiplərinin məqsədyönlü olmasından irəli gəlirdi. Baxmayaraq ki, hansısa bir zaman kəsiyində o da unudulmuşlar sırasında oldu, amma görünür, bütün həqiqətlərin meydana çıxması üçün müəyyən bir vaxt tələb olunur. Onu Azərbaycanın ən maarifpərvər qadınlarından bir adlandırırlar. O doğrudan da bu ada layiq idi. Dövlət mükafatı laureatı, əməkdar elm xadimi, qadın təhsili sahəsində namizədlik dizertasiyası müdafiə etmiş ilk azərbaycanlı qadın Zümrüt Axundova. Zümrüt xanım 40-cı, 50-ci illərdə mənim müasirim olub. Yəni 40-cı illəri, 50-ci illəri demək olar ki, eyni idarədə işləmişik, eyni hadisələri görmüşük, eyni adamlarla görüşmüşük. Bir müasirim kimi mən onun haqqında həmişə çox xoş xatirələr danışmışam və onu da həmişə beləcə olaraq yad edirəm. Mən o illərdə təzə yaradıcılığa başlamışdım. Və ilk əvvəllərdə uşaqlar üçün hekayələr yazırdım. Bu mənim hekayələrimi oxumuş çox xoşuna gəlmişdi. Hətta onun haqqında böyük bir məqalə ilə çıxış eləmişdi. Və bu hekayələr ona o qədər xoşuna gəlmişdi. Mənə deyirdi ki, Ağılman müəllim, gəl sən ələlik, həmişəlik elə uşaqlar üçün yaz. Çünki görürəm ətrafdakı yazıçılardan gələcəkdə yazıçı çıxmayacaq. Sən gəl bu vəzifəni üstünə götür. Zümrüt xanım adı mənə çox şey deyir və bu deyilən məqamların içərisində müqəddəs anlar çoxdur. Birincisi ona görə ki, Zümrüt xanım mənim müəllimim olub. O mənə Azərbaycan Dövlət Universitetində, o zamanki adı belə idi, Azərbaycan Dövlət Universitetində, Filologiya Fakültəsində dərs oxuyan zaman o mənim Azərbaycan ədəbiyyatının tədrisi, metodikası, fənni üzrə müəllimim olub. Siz bilirsiniz ki, universitetin filologiya fakültəsi bir əsas etibarı ilə iki istiqamətdə kadr hazırlayır. Alimlər və ədəbiyyat müəllimləri. Hamı alim ola bilməz. Mənim kimi bugünün alimləri də fəaliyyətə universiteti qutarandan sonra müəllim kimi başlayıblar. Müəllim olmaq bizim borcumuz idi, perspektivimiz idi. Bu işdə isə bu fənni ki, Zümrüt xanım bizə tədris edirdi, ədəbiyyatın tədrisinin metodikası fənni, onun çox böyük əhəmiyyəti vardı. Zümrüt xanım da mənə dərs deyib universitetdə, uzun müddət bir kollektivdə işləmişik. Zümrüt xanımın ən yüksək keyfiyyətlərindən biri, bir də təşkil edirəm, mənəvi cəhətdən sağlam.
əxlaqı cəhətdən sağlam, öz nəfsinə hakim olan. Mənə nənəm Zümrüd Axundovanı görmək səadəti təəssüf ki, nəsib olmayıbdı. Amma mənim dünyaya gəlməyim elə bil ki, onun öz arzusu idi, istəyi idi. Məsələ orasındadır ki, onun elə ilk övladı, Araz atam, filologiya elmləri doktoru, sonralarla Azərbaycan ensiklopediyasının baş redaktoru idi. Sonra ailədə bir oğlan övlad dünyaya gəldi, qardaşım Akşin, o da filologdu. Nəhayət mən. Amma təəssüflər olsun ki, Zümrüd xanım mənim görə bilmədi. Amma onun arzusu idi, yenə deyirəm, qız övladı. Ona görə o, vəfatından bir neçə gün əvvəl anam Ayda xanımı yanına çağırdırıb dedi, Ayda, bilirsən, bir arzum var. Qızın anadan olsa, adını Zümrüd qoyarsan. Mən bilirəm ki, siz cavanlar qədim adları sevmirsiniz. Amma mənim arzumu yerdə qoyma. Doğrudan da elə oldu ki, 1962-ci ildə, iyunun 2-sində mən dünyaya gələndə, babam Məmməd Arif Dadarzadə təqvimdə yazdı. Zümrüd anadan oldu. Zümrüd Axundova 1912-ci il mart ayının 1-də Şəkidə anadan olub. Çox erkən, hələ 4 yaşındaykən anası Fatmanı itirən balaca qızcığazın xoşbəxtlikdən Qulam Axundov kimi atası vardı. Həyat yoldaşının vəfatı nə qədər ağrılı olsa da, Qulam Axundov himayəsində olan körpə qızına ana yoxluğunu bacardığı qədər hiss etdirməməyə çalışırdı. O Zümrüdü doğrudan da layiqli bir insan kimi böyütməyi bacardı. O dövrün ziyalıları arasında sayılıb seçilən şəxslərdən olan Qulam Axundovu Şəkidə demək olar ki, tanımayan yox idi. Zümrüd xanım Şəkinin ən tanınmış ailələrindən birinin qızıdır. Onun atası Qulam Axundov İnqilabdan əvvəl iqtisadi məsələlərlə məşğul olub. Yəni, xarici şirkətlərdən birinin ticarət nümayəndəsi kimi Qafqaz şəhərlərini gəzirdi, ondan məşğul olurdu. Özdə həm rusca bilirdi, həm azərbaycanca bilirdi, həm farsca bilirdi, yaxşı savadı vardı. Sovet hakimiyyəti qurulandan sonra Şəkinin ilk İnqilab Komitəsinin sədri olur Qulam Axundov. İlk İnqilab Komitəsinin sədri. 1920-ci ildə, may ayında Nərimanov Şəkiyə gələndə onu qarşılayanlardan biri Qulam Axundov idi. 30-cu ilin əvvəllərində Şəkini tərk edir, onu işə çağırırlar Bakıya. Bakıda Xalq Maarif Komissarlığında o işləməyə başlayır. Yəni, komissarlıqda bu tədris kitabları ilə, məktəblərinə, məktəblərin təchizatı ilə, çünki iqtisadçı idi, bu məsələləri yaxşı bilirdi, kommersiya işini yaxşı bilirdi. Ona görə orada işləyir. Ömrün axırına qədər də orada işləyib. Təbii ki, belə bir ziyalı insanın tərbiyəsini alan Zümrüd, adi bir insan taleyinin sahibi ola bilməzdi. Orta təhsilini Bakı Pedagoji Texnikumunda alan Zümrüd, hələ 1927-ci ildən pedagoji fəaliyyətlə məşğul olmağa başlayır. 1929-cu ildə Xalq Maarif Komissarlığı və Azərbaycan Komsomolu Mərkəzi Komitəsi tərəfindən Nümunəvi Komsomol Məktəbinə keçirilir. Bununla yanaşı, o həm də Azərbaycan Dövlət Ali Pedagoji İnstitutuna da daxil olur. 1934-cü ildə isə İnstitutun pedagogika ixtisası üzrə aspiranturasında bitirən Zümrüd, aspirant kimi təhsilini Moskva Ali Kommunist Maarif İnstitutunda davam etdirir. Burada o, akademik Yevgeni Medinskinin rəhbərliyi altında bir il çalışdıqdan sonra aspiranturanı başa vurur. Onun arzusu Azərbaycan qadınlarını savadlı, mədəni, yüksək səviyyəli görmək idi. Təsəvvür edin ki, o 1927-ci ildə Bakıda pedagoji texnikumu bitirir, o vaxt gimnaziyada deyirlər. Onun 27-ci ildə cəmi 15 yaşı var idi. Artıq 15 yaşından ikən Zümrüd xanım dərs deməyə başlayır və Azərbaycan qızlarını tədrisə cəlb etməyə başlayır. Sonradan o Bakıda pedagoji institutində təhsil alıbdır. Təhsilini Moskvada davam etdirib, aspiranturada Yevgeni Nikolayeviç Medinski kimi akademik, SSR-də pedagogika üzrə ilk dərsliyin müəllifi idi. Bax, bu
insanın xeyir duası ilə elədir. Demək olar ki, o elmə gəlmişdi. Zümrüd xanım çox sevərdi bu sözləri deməyə ki, balalar, siz əgər yaxşı ədəbiyyat müəllimi olmaq istəyirsinizsə, iki şərtə əməl eləməlisiniz. Birincisi, ədəbi bilikləri dərindən mənimsəməlisiniz və çox zəngin bir spektrdə biliyə malik olmalısınız. Elə belə hər adam 3-5 roman oxuya bilər, ədəbiyyat tarixindən bu və ya digər fənləri və məqamları oxuyub öyrənə bilər. Amma sizin deyirdi birinci keyfiyyətiniz ədəbiyyatın çox sahəli janrları ilə, mövzuları ilə, müəllifləri ilə, ədəbiyyat tarixinin mühüm hadisələri ilə, cərəyanları ilə yaxşı silahlanmağız. İkinci şərti isə o deyirdi, bütün bu bildiklərinizi şagirdlərinizə, tələbələrinizə çatdırmaq istedadıdır ki, onu da siz Allahın verdiyi istedadı gərək öz zəhmətinizlə, əməyinizlə daha da dərinləşdirəsiniz, praktiki nəticələr alasınız. Bax, bu mənada onun dərsləri mənim yadımdan heç vaxt çıxmır. Mən Zümrüd xanımla eyni taliyə rast gəldik. Yəni, nə demək istəyirəm? Onu demək istəyirəm ki, Zümrüd xanımın elədiyini mən də eləyirdim. Onun, mənim elədiyimi o da eləyirdi. Məsələn, Zümrüd xanım 25-ci ildə gedib pedagoji texnikuma girdi. O zaman 18 nümrəli pedagoji texnikuma ora girdi. Mən də ondan sonra, 2 il ondan sonra oraya daxil oldum. O 1927-ci ildə qurtardı texnikumu, mən də 29-cu ildə qurtardım. Sonra APÜ-nün aspiranturasına girdik, pedagoji institutunun aspiranturasına. O məndən 2 il qabaq daxil olmuşdu, mən ondan 2 il sonra daxil oldum. Beləliklə, demək olar ki, mən bir növ Zümrüd xanımı izləyirdim. O hara gedirsə, nə işə qarışan, mən də tale ilə gətirmişdim, mən də həmin o işə quruşanmışdım, ya həmən yolla gedirdim. Moskvadan döndükdən sonra Zümrüd Bakıda bir neçə ali təhsil ocaqlarında pedagoji fəaliyyətlə məşğul olur. Pedagog kimi çalışdığı müddət ərzində o tələbələrinə sadəcə dərs deməklə kifayətlənmirdi. O həm də sadə bir vətəndaş olaraq öz tələbələrinin qayğısına da qalmağa vaxt tapırdı. Azərbaycan Dövlət Universitetində pedagogika kafedrasında dərs deyim. 49-cu ildə 1914-cü illərdə Azərbaycanda qadın təhsili mövzusunda namizədlik dissertasiyası yazıb. Müdafiə edib. Zümrüd xanım bizim böyük bir nəslin müəllim olub, pedagojisini çox yaxşı bilən, özü də nəinki təkcə nəzəriyyəsi ilə məşğul olan, öz şəxsi simasında müəllim obrazını canlandıran bir şəxsiyyət olub. Əxlaqı, namusu, geyimi, danışığı, mədəniyyəti, tələbələrə olan münasibəti, ki, övlad münasibəti üçün baxırdı, istedadı tələbələrin, kasıb tələbələrin himayədarı, yəni, bax, Bəkir Nəbiyev, Cəlal professorlar deyirəm, Bəkir Nəbiyev akademik, Cəlal Abdullayev, filoloji ilə doktoru, professor, Universitetin kafedə müdürdü, Həbib Babayev, doktor oldu, müdafilədi, Qulu Xəlilov, tanışı, yazışı. Bunların hamısı, biz tələbiyikən görürdüm ki, və ondan sonra Zümrüd xanım analıq himayəsi göstərdiyi adamı idi. Mənim yoldaşlarımın böyük bir qismi elə o zamandan müəllimdilər, orta məktəblərdə, ali məktəblərdə, indi onların içində dosentlər, professorlar da var və bu keyfiyyətləri qazanmağımızda bizim Zümrüd xanımın şəksiz böyük rolu var. Hələ 2-ci Dünya Müharibəsi illərində Universitet qəzetinin redaktoru kimi fəaliyyət göstərən Zümrüd Axundova 1946-cı ildə Qırmızı Əmək Bayrağı ordeni, Qafqazın müdafiəsi, Böyük Vətən Müharibəsi illərində könüllü əməyinə görə 1953-cü ildə isə Şərəf Nişanı ordeni ilə təltif olunur. İlk növbədə o, çox bütöv bir xarakter sahibi olub məncə Zümrüd xanım. Onun həyatı o qədər də asan deyil idi. Yəni, o 4 yaşında ikən anası Fatma xanımı itirmişdi və əlbəttə bu itki ona çox ağır təsir etmişdi. Lakin görünür, bu ağır həyat, bu məhrumiyyətlər ona vadar eləyir ki, elə əvvəlcədən öz
həyat amalını müəyyənləşdirsin. Yəni o əvvəlcədən elə bir ki məqsəd qoyur və öz taleyinə özü sahib çıxır. Bu çox vacib idi və demək olar ki bütün həyatı boyu o məqsədinə doğru gedirdi. O müəllimlik istəyirdi etsin. Marifpərvər bir qadın idi. Hətta bir kitabda oxudum ki yazırlar ki o elə bir ki müəllim sifətində dünyaya gəlmişdi. Zümrüt Hanım pedagoji, onun ixtisası pedagogikadır. Və pedagogikadan da məqalələr çıxırdı, yaxşı da məqalələr çıxırdı. Çox ibrətamiz məqalələr çıxırdı. O zaman qadın azdı. Və Zümrüt Hanım kimi qadınlar da təkdükdü. Belə, ictimai qadın, ictimai işlərdə çalışan qadınlar. Elə qadın vardı ki, məsələn, ancaq elm dalıcın gedirdi, başqa işlərə qarışmırdı. Bu, həm elm dalıcın gedirdi, həm də ictimai işlərdə çalışırdı. Bu cəhətdən Zümrüt xanımı mən o zamanki, o dövrki qadınlara bir nümunə olaraq, bir ibrət olaraq göstərmək istərdim. Ümumiyyətlə, onun müəllimlik fəaliyyəti haqqında danışan hər kəs Zümrüt xanımı sözün əsl mənasında müəllim adına layiq bir olduğunu dönə-dönə vurğulayırlar. Müəllim adının müqəddəsliyini, bu şərəfli peşənin nə dərəcədə gərəkli və dəyərli olduğunu anlayan Ziyalı xanımımız bu sahədə öz xidmətlərini dönə-dönə sübut etməyi bacarmışdı. Ümumiyyətlə, Zümrüt xanım öz yaradıcılığında bir çox elmi fəaliyyətdən bir çox cəhətləri birləşdirirdi. Yəni, o həm dərs deyirdi, həm elmi tərəfini bu pedagogikanı öyrənirdi, məqalələr yazırdı bir tənqidçi kimi. Yəni, hər tərəfli bir elmi fəaliyyəti, yaradıcılığı var idi onun. Özünün çox ayıq-sayıq pedagoji fəaliyyəti ilə bir var, bir müəllim, məsələn, Azərbaycan dilinin dialektologiyası fənnindən dərs deyir. Bu dialektologiyanı öyrədir öz tələbələrinə, şagirdlərinə. Bir də var ki, müəllim, böyük figura, müəllim tələbələrini gələcəkdə başqalarının müəllimi olmağa hazırlayır. Bunların fərqi çox böyükdür. Bunların arasında məsuliyyət, sambal, siqlət çox fərqlidir. Mən çox fəxr eləyirəm ki, mənim o zamanki müəlliməm bu mənada çox böyük tələblərə cavab verən bir pedaqoq idi. O, nəinki Azərbaycan ədəbiyyatının karifeyləri olan Nizaminin, Füzulinin, Nəsiminin və digər görkəmli şairlərimizin yaradıcılığındakı pedaqoji mülahizələrə sahib idi, onları öyrənmişdi. O, eyni zamanda o qədər də belə deyək, tarixi qədim olmayan ictimai pedagoji fikrimizin özünün də karifeylərini yaxşı öyrənmişdi və bizə sevdirirdi. Bunu deyərkən mən böyük alim və müəllim, müəllimlər müəllimi, Qori seminariyasının məzunu, Qazax seminariyasını təsis edən onun direktoru olmuş Firidun bəy Köçərlini nəzərdə tuturam. Mən yenə həmən seminariyanın məzunu olan Rəşid bəy Əfəndiyevi nəzərdə tuturam və digər böyük pedagogları, alimləri, nəzəriyyəçiləri diqqətimdə canlandırıram ki, Zümrüt xanım onların bütün yaradıcılığını beş barmağı kimi bilirdi və yeri gələndə gətirdiyi nümunələrlə, misallarla, tövsiyələrlə bizə öyrətdiklərini daha da zəhnimizdə möhkəmləndirirdi. Zümrüt xanımın sevdiyi və ailə qurduğu insan da mədəni aləmdə öz xüsusi yeri olan şəxsidir. Onun haqqında söhbət açılarkən və xidmətlərindən danışarkən ədəbiyyatın vicdanı Məmməd Arif sözləri eşidilərdi. Görkəmli ədəbiyyatşünas tənqidçi, alim, əməkdar elm xadimi, ədəbiyyat tariximizin yaradılmasında böyük xidmətləri olan Məmməd Arif, iki cildlik müxtəsər Azərbaycan tarixi,
3 cildlik Azərbaycan ədəbiyyatı tarixi kimi əsərlərin əsas müəlliflərindən idi. Məmməd Arifin Cabbarlının yaradıcılıq yolu, Səməd Vurğunun dramaturgiyası, Sənətkar Qoca Almır, 3 cilddən ibarət seçilmiş əsərləri ədəbiyyatşünaslığımızın qızıl fonduna daxil olub. Bundan başqa, bədii tərcümə sahəsində də geniş fəaliyyət göstərən yazıçı, dünya ədəbiyyatının bir çox nadir incilərini də Azərbaycan dilinə tərcümə edib. Hər insanın həyatında müəyyən görüşlər olur. Mənə elə gəlir ki, Zümrüd xanım Axundovanın həyatında ən mühüm görüş əlbəttə 20-ci illərin axırında baş verdi. Məmməd Arif Dadarzadə kimi gənc bir alimlə görüşdü. Yəni, daha doğrusu Məmməd Arif özü onu tapdı. Onu ilk dəfə hələ gimnaziyada görmüşdü, bizim qohumlar bunu söyləyib mənə. Və onun gözəlliyinə, onun belə nəcib sifətinə heyran qalmışdı, vurulmuşdu da, deyək açıq. Bəlkən bugün belə sözlər çox belə dəbdə deyil, amma bu belə idi həqiqətən. Mənə danışırlar ki, Məmməd Arif o zaman şeirlər də yazılmış və öz o məktublarını Zümrüd xanıma şeir formasında göndərilmiş. Və bu işdə vasitəçilik edən ona kiçik qardaşı Ağarəhim olub, yəni paçtalyon funksiyasını yerinə yetirib, həmin o məktubları ona Zümrüd xanıma çatdırıb. Zümrüd xanım da çox deyirlər, sərt bir qadın idi, amma görünür o məktublar o cür şairənə yazılmışdı. O qədər emosiya var idi, orada ki, onun hətta o ürəyini də əridə bilmişdi. Bəzən nağıllarda görürsünüz ki, Şahzadə rastına gəlir də bir hanımı, məsələn, Göyçək Fatmada və s. Mənə gəlir ki, Məmməd Arif belə bir şahzadə idi. Sadəcə olaraq o şahzadədən fərqli olaraq Zümrüd xanım üçün onlar çiyin-çiyinə bu ağır həyatı keçirdilər və pillə müəyyən status həyatda qazandılar, elmdə qazandılar. Çox ağır bir həyat keçdilər, amma onun bəhrəsini görə bildilər sonra o zəziyyətlərin. Bu iki adam bir-biri ilə çox ecazkar dərəcədə ahəngdar bir ailə qurmuşdular. Yəni, onlar bir-birini çox yaxşı tamamlayırdılar. Arif müəllimin bir qədər sərt, Arif müəllimin həddindən artıq tələbkar naturası ilə mən deyərdim ki, bir qədər də qaşqabaqlı baxışları ilə Zümrüd xanımın aydın çöhrəsi həqiqətən də ən xanım bizim analarımıza məxsus baxışları həmişə köməyə gəlmək həvəsində olduğunu göstərən çöhrəsi, onun qaməti, onun gözəlliyi xeyli dərəcədə bizi o vaxt cəlb eləyirdi və biz bunların hər ikisinə diqqətlə qulaq asırdıq. Onun mədarifinə ailə qurması bizi hamımızı sevindirdi. Çünki dedi ki, iki yaxşı insan çox zaman olur, çox nadir hallarda olur ki, bir-birlərinə rast gəlsinlər, xarakter vətvərinə bir-birinə uyusunlar. Bunlar hər ikisi etibarilə, çox müvəddət, təmiz adamlardır və ona görə biz bu ailəni biz o zaman üçün, hamımız üçün nümunəvi bir ailə hesab elədik. Məmməd Arif də bizim yaşlılarımızın içərisində çox möhtəbər bir adamdır. Hamımızın başını an üçürdük. Çünki onun dediyi söz qəti sözdür. O, heç bir zaman öz fikirlərində, öz mülahizələrində səhv eləməmişdir. Onun dediyi söz də yerini də getirdi. Məsələn, bir yaşlı haqqında əvvəlcədən dediyi sözlər sonra doğrudan da həqiqətə çevrilirdi. Ziyalı cütlüyün ailə həyatı qarşılıqlı anlayış içində keçməklə yanaşı, onların yaşadıqları ev də demək olar ki, başdan-başa elm ocağını xatırladırdı. Təbii ki, bu da təsadüfdən deyildi. Hər ikisinin ətrafı o dövrün ziyalılarından ibarət olduğuna görə, onların evi tanınmış elm adamları ilə dolu olardı. Dövrün ən məşhur ziyalıları onların evində toplaşardılar. Mir Cəlal Paşayev, onun həyat yoldaşı, Pusta xanım, Həmid Araslı, onun həyat yoldaşı, Kişi xanım, humanitar sahədən başqa, texniki sahələrdə işləyən Kazım vardı Quluzadə, Azinin müəllimidir, onun yoldaşı Böyük xanım, sonra Cəfərxanlarının yoldaşı Məhbuba xanım, bunlar dost idilər, Əvəz Sadığın. Yəni, bir qadınlar yığışardılar müəyyən hadisə ilə əlaqədar, uşağın anadan olan günü, Arif müəllimin anadan olan günü. Və mən hiss edirdim ki, bunlar Azərbaycan qadınlığını təmsil edirdilər. Çünki bunların ailəsində
Azərbaycan ədəbiyyatı, Azərbaycan dili, Azərbaycan mədəniyyəti formalaşırdı. Zümrüd xanım da oradan da həmişə onun əsas arzusu oydu ki, Azərbaycan qızları təhsilli olsunlar, öz dillərini mükəmməl bilsinlər, o Azərbaycan dilində danışa bilməyən və yaxud Azərbaycan dilinə xor baxan adamları heç cür qəbul eləmirdi. Ona görə mənim də övladım Aysel Azərbaycanca oxudu, sonra qardaşım Akşının da qızı Arifə, indi Harici Dillər İnstitutunun tələbəsidir, nəinki Azərbaycanca gözəl danışır, ingilis dilini öyrənir, fransız dilini öyrənir. Mənə də gəlir ki, bugün əgər Zümrüd xanım bizi eşidirsə, əliyyatadısı görürsə, mənə ilə gəlir ki, o sevinərdir. Çünki onun hər iki nəvəsi, mənim qızım Aysel, Akşının qızı Arifə, onlar da belə məncə təhsilli, yaxşı qızlardır. Onlar da Azərbaycanın gələcəyidirlər. Hər halda biz var qüvvəmizlə çalışırıq ki, Zümrüd xanımın o açdığı yolu davam etdirək və onun o ənənələrinə sadiq qalaq. Gərgin ictimai fəaliyyətinə baxmayaraq, Zümrüd xanım sonradan özü də valideynləri kimi dəyərli bir ziyalı olacaq Araz Dadaşzadəyə əsl ana qayğısı göstərməyə də vaxt ayırırdı. Oğlu və həyat yoldaşından diqqət və qayğısını əsirgəməyən Zümrüd xanım həm də sədaqətli və mətin bir ömürgün yoldaşı idi. Məmməd Arifin həyatının ən çətin və ən qorxulu dönəmlərində Zümrüd xanım onun ən yaxın silahdaşı və qoruyucu mələk olmağı bacara bilirdi. Olar, məsələn, 1950-ci ildə Arif müəllimiz ki, Mücəfər Bağrov Flermoniyədə Respublika ziyalılarının çıxışında pantuşist adlandırmışdı. O vaxt belə vardı ki, güvət bunu tutacaqlar. O vaxt Zümrüd xanım İstavoçkıda istirahat edirdi. Emin Sabitoğlu'nun, yəni Sabit Rəhman ailəsindən bir yerdə. İsmət xanım, deməli, Sabit Rəhman oğlu, Emin Sabitoğlu, Araz, bunlar bir yerdə idilər. Mən o vaxt 5-ci kurs tələbəsiydim, qurtarmışdım. Arif müəllimi belə işləyən vaxtı ki, çox ciddi vəziyyət yarandı. Mən getdim Kislavodskoda, bunların yanında qaldım. Zümrüd xanım təcili gəldi Bakıya. Əgər Zümrüd xanım olmasaydı, Arif müəllim də Heydər Hüseynov kimi özünü öldürmüşdü. Onu saxlayan Azərbaycan üçün Zümrüd xanım oldu. Bir epizod da həmişə xatırlayırlar ki, 1946-cı ildə baş vermişdi. Məmməd Arifin partbileti qəfildən yox olmuşdu. O zaman bilirsiniz, çox zalım bir dövr idi, dəhşətli bir dövrdü. Partbiletin itkisi nə ilə nəticələnə bilirdi? Yəqin ki, o zaman yaşayan insanlar bunu yaxşı başa düşürlər. Və Zümrüd xanım bütün vasitələrə əl atmışdı. Nəhayət hardasa kiminsə vasitəsi ilə pulla təzdən bazara gedib, orada məsələn möhtəkirlər varmış, onlar bu partbileti alıb faktiki Məmməd Arifin həyatını xilas etmişdi. Onun hər halda onun demək olar ki, karyerasını xilas edə bilmişdi. Ümumiyyətlə, xarakterindəki ciddiliyi, söz demək bacarığı, insanlarla mədəni ünsiyyətdə olması işlədiyi kollektivdə və həm də hökumət tərəfindən ona həmişə xüsusi etimad göstərilməsinə zəmin yaradırdı. Elə bu səbəbdən idi ki, Nizaminin 800 illiyi ərəfəsində Azərbaycan hökuməti tərəfindən Bakıya dəvət olunan Rusiyalı ziyalılarla məşğul olmaq məhz Zümrüd xanıma tapşırılır. 48-ci ildə Nizaminin yubileyinə Moskvadan yazıçılar gəlmişdilər. Fadeyev, Tixonov, Simonov, Vera İmber, Antagoyevski, böyük bir dəstə. Zümrüd xanım gildi evində olan şərəfinə qonaqlıq vardı. Mən görürdüm ki, onların hamısını əvvələ necə təşkil edirdi. Milli xörəklər, bir də nə deyirəm, elə bil ki, sərci açmışdı stolun üstündə ki, bunlar görsünlər ki, Azərbaycan məişət mədəniyyəti necə olar. Və bunlar, o kim deməsin, hamısı heyran olmuşdular ki, bu cür ləziz şeylər kim hazırlaya bilərdi. Savadsızlığın və nadanlığın hökm sürdüyü, qadınların çadır altında gəzməyə məcbur olduğu bir vaxtlarda məhz elə qadınların öz aralarından kiminsə cəhalətə, mənasız və köhnə adətlərə qarşı üsyan etməsi çətin, həm də qorxulu bir addım idi. Sözün tam mənasında əsl qəhrəmanlıq və cəsarət tələb edən bu mübarizəyə isə Zümrüd xanım qorxmadan qoşulanlardan idi. Zümrüd xanımın xasiyyəti çox sərt idi, zabitəli bir qadın idi. Yəni onun bir sözü iki olmazdı. Bu hamı tərəfindən təsbit edilir, ondan çəkinərdilər.
Mən həmişə deyirəm ki, o deyirdi sözünü və onun sözü də keçirdi. Məsələn, bərpa olunmuş təqaüdlər, bərpa olmuş yataqxana yerləri. Bax, bunlar hamısı Zümrüd xanımın adı ilə bağlı. Məsələn, bir faktı sizə söyləyeyim. Bizim tez getmiş həyatdan mərhum filoloq alimiz, elmlər doktoru Fərhad Zeynalov xatırlayırdı ki, mən deyir, Məhəmməd Arifi də çox sevmişəm, Arazı da deyir, onu da sevirəm, hörmət edirəm. Amma Zümrüd xanım mənim üçün birinci nəfərdir. Mənim anamla bərabər bir insandır, elə deyirdi. Çünki mən deyir, Naxçıvandan gəlmişdim, instituta daxil olmuşdum.